2020 ilde herkes reks edecek. Yeri gelmişken sevil bu senetten gidip. Usta işleyir. Usta sevil. Sen her zaman benim için bu senette olacaksan. Bu da benim onsuz ilk işim. Big Az haber verir ki bu sözleri Sevinç yeni klipini sosyal şebekede paylaşarken yazıp. Sevinç'in bu sözleri sosyal şebeke istifadeçileri arasında şüphe doğurup. Onlar bes Sevil niye yoktu? Kimi suallar unvanlayıblar. Qeyd edək ki, bir neçə gün əvvəl bacılar söhbət var verilişində şou biznesdə özümüzü narahat, qəribə hiss edirik. Allah xeyirli bir qapı açsın. Ailə quraq və oxumaqdan gedək. Davamlı müğənnilik etmək istəmirik. Sosial şəbəkələri belə gizli işlədəcəyik. Açıqlamasını vermişdilər.